Birazdan sizleri 1992 yılına götüreceğiz. 25 Şubat'ı 26 Şubat'a bağlayan gece. Azerbaycan'ın Dağlı Karabağ bölgesindeki Hocalı geldi. Bu küçük şehirde o gece yaşananlar Ermeni çetelerinin Birinci Dünya Savaşı'nda yaptıklarının benzeriydi. O gün Hocalı'da yaşayan 106'sı kadın, 83'ü çocuk, tam 613 sivil taxtnərlər tərəfim mən acımasızca qətl edir. Hər bir xalqın, hər bir ölkənin tarixində elə şəhər, kənd, köy, qəsəbə adları olur ki, onlar yalnız coğrafi anlayış olmur, həm də tarixi bir anlayış olur və bəzən də xalqın yaddaşında, tarixin yaddaşında bir yara kimi, bir fəciə kimi yaşanır. 25-i 26-sına keçən gecənin o dəhşətli fəciənin canlı şahidlərindən biriyəm. Elə bir ki, o yerlə göyün üzü tutulmuşdu. Uşaqların, qadınların qışqöstüsü, ah-malarəsi, elə bir ki, dünya tələbuna gəlirdi. Elə bir dəhşət lidə bilirsən, nə yarandı ki orada? Onu sözlə belə e, necə deyim, sözlə ifadə etmək mümkün deyil. Video var, ününa boyaqan var da. Ha, elə bir dəs var. Ha, anaçı binadır. Yaralı olanları yaralı kimi götürmürdülər. Onlar mən Hardasa saat 11-ə kimi o məhsilədə olmuşam. O məhsilədə onlar yerdə can verənləri gülləylə vururdular. Arvad uşaq demirdilər, hamısını gülləliyirdilər. başı kəsilən, gözü tökülən, qolları kəsilən 6 aylıq uşaq ananın o sinəsində olan uşağı belə avtomatla ilə ki, pas şəklində onları avtomatla vurmuşdular. Əhalini qırıb qutarandan sonra onlar başadılar meşədə çoğulluqları, ağaclar axtarırdılar ki, əgər burada qalan varsa bunları da öldüsünlər. Mən bizlə bərabər çıxan arvad uşağa da onlar qırdılar. Körpə 3 yaşında, 2 yaşında uşağa baxmırdılar. Hamsını öldürürlər. Oğlum Muradın gözləri tökülüb qızıl dişləri çəkilmişdi. Təvəkkül qolları arxadan bağlanıb bağlanıb jügəli təcərrüsünə qoyulub diriz ayağından tutmuşluqca gedər yandırılmışdı. Hafiz adında <coughs> bir döyüşçümüzün başı kəsilmişdi. Dünya bunu bilməlidir. Dünya bunu bilmir, ya az bilir. Dünya bunu bilməlidir. Ona görə yox ki bu bilməklə nə isə düzələr. Ona görə ki bir də belə belə hadisələrə təkrarlanılmasın və bu işdə işte, e, məsuliyyətli olanlar, bu işi törədənlər ən azı mənəvi cəzasını çəksinlər.